Şəkidə qəzaya düşən qohumuna köməyə gedən şəxs qəzaya düşərək ölüb. Hadisə Şəkidə baş verib. Belə ki, rayon sakini Telman İsaqov Çələbixan qəsəbəsində VAZ-21099 markalı avtomobillə hərəkətdə olarkən idarə etməni itirib və nəqliyyat vasitəsi aşıb. Nəticədə sürücü və sərnişini Elçin İbrahim Xəlilov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hadisəni eşidən Telman İsaqovun qaynı Vüqar Mülayimov yeznəsinin arxasınca getmək qərarına gəlib. 1982-ci il təvəllüdlü Vüqar Mülayimov qəza yerinə gedərkən Opel markalı avtomobillə rayon ərazisində idarə etməni itirib. Maşın yolun kənarındakı ağaca dəyərək aşıb. Sürücü hadisə yerində ölüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki Regional Qrupunun baş inspektoru polis kapitanı Mahir Məsimov Qafqaz İnfoya bildirib ki, bir nəfərin ölümü, iki nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisələri ilə əlaqədar araşdırma aparılır.